dostlar, məşhur İstanbul körpüsünə yaxınlaşırıq. Biraz həyat günlər artıq sıxılıqdır. Dedim, dostları yaddan çıxartmayaq. Çəkin baxsınlar. İstanbul şəhərindəyik. Yolculuğumuz bura qədər gəlib çıxıb. Şükürlər olsun, hər şey qaydasında. Körpüdən bir balaca çəkilişlər edeyim, avtomobil daha saydın izləyiciləri. Gecə vaxtında görsün buranı. Səz, sizin özünüzü də avtomobil sahibi olmaq istəsəz, avtomobili gəzdirib, gətirib buralara qədər çatdırmağa kömək edəcək. İstanbul körpüsünə Allah təala qismət eləsin, hər biri gəlib gəlsin. İndi biz işlə bağlı gəlirik, amma sizlərə gəzmək qismət olsun. Çəkilişdə biraz küsurlar olsa, üzülürsə, avtomobili sürə-sürə çəkirəm. Amerika saytın izləyicilər üçün etdi. Diyən izləyici, kürəyə, bizim qayrı izləyicilər, hamısı, baxısı, müştərimiz ola bilərlər. Yeah.
Müsləşək körpü ilə növbəti səfə görüşməyə ümidiyim. Mən də yeşilləşdirəm. Dostlar, buradan belə şəhərin bir qıraq hissəsidir. Sonra yenidən içəri girəcəyik. Görəliklə dostları növbəti videolarda görüşmək ümidiyim. Hələlik.